Havanın çirklənməsinin zərərli təsirləri açıqlanıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına görə, hər il 6.7 milyon vaxtından əvvəl ölümün səbəbi havanın çirklənməyidir. Ətraf mühitin çirklənməsinin 2019-cu ildə 4.2 milyon vaxtından əvvəl ölümə səbəb olacağı təxmin edilir. Xarici mühitün çirklənməsinin 2019-cu ildə 4.2 milyon insanın vaxtından əvvəl ölümlə səbəb olduğu deyilir. Bu ölümlərin təxminən 89% Cənub-Şərqi Asiya və Sakit Okeanın orta gəlirli ölkələrində baş verib. Türkiyə Tənəffüs Araştırmaları Dərnəyi İşçi Qrupunun üzvü professor Nəzmi qeyd edib ki, 10 mikron böyüklüyündəki hissəciklər tənəffüs yollarının yuxarı təbəqələrinə çökür. 1.5 mikron böyüklüyündəki kiçik hissəciklər isə tənəffüs yollarının daha ekstremal nöqtələrinə keçərək ağciyərlərə çatıb xərçəngə səbəb ola bilər. Heç bir xəstəliyi olmayan insanlar da bu çirkli havanı uzun müddət qəbul etsə, qıcıqlandırıcı təsirlərə görə bu cür problemlər yaşaya bilər deyə professor Bildirip.